Rəqqasə Aksana Rəsulova döyüldü. Rəsulovanı bu hala keçmiş həyat yoldaşı reper Elşad Xose saldı. Bu xəbər işıq sürəti ilə bütün şəhərə yayıldı. Boşansalar da dostluq deyən cütlüyü elə kameramız son günlər səmimi və mehriban görüntüləmişdi. Xose Aksanaya can deyirdi. Rəsulova da ona tərif üstünə tərif yağdırırdı. 8 ildir tanışıq və burada hələ ki Aksana sifariş olmayıb. Elimdən beni çox sev, kimsəyə vermə. Mən də görürüm, sənin də başqa bir partner olsaydı, sən bu dərəcədə yaxşı oynaya bilərdin. Yox, yox, mən ancaq sizlə bu dərəcədə yaxşı oynadım. Mən ancaq sizlə özümü sərbəst hiss edə bilərdim. Mən ancaq sizə şərait yarada bilərdim ki, siz məni orada döyəsiniz, vurasınız, əzəsiniz və digər şeyləri özünüz görəcəksiniz. Yəni, çox şey açıb dökməyim. Siz və yalnız siz. Amma bu xəbərin yayılması fikirləri qarışdırıb ortalığı bir-birinə qatdı. Döyülən rəqqasə reperin əlindən qaçıb özünü polisə çatdırıb. Görəsən, əslində nə baş verib? Həqiqətən mi Xose Rəsulovaya əl qaldırıb? Reperin axtarışına çıxdı. Evi buradadır mən. Buradadır, indi burada evi tutaq. Yoxdur. Atası var? Atası yoxdur, mən onu dayısıyam. Yox, mənə əslində Elşad Xose lazımdır, atası lazım deyildi. Hərdən gəlir gedir, dünən bax burada idi, dünən idi, dünən burada idi. Xose? Gəlir gedir bura. Aksanın olan söhbətindən yəqin xəbəriniz vardır. Hadi Elşad haq dünən burada idi. Dünən nə vaxt burada? Dünən hara saat 2-dən 5-ə zaman burada olam, qanca belə keylirdi. Nəsə axtarırdı, nəsə iş eləməsirdi. Mən daş telefonu bir kere zəng elədi. Biraz deyəsən, həyəcan fasonlu idi. Elşadın sorağı isə polis bölməsindən gəldi. Daxili İşlər Nazirliyindən yayılan məlumatı təsdiqlədilər. Sən demə, Aksana gecə yarısı eks həyat yoldaşı tərəfindən nəinki döyülüb, hətta bıçaqla da hədələnib. Rəsulovanın şikayətinə əsasən reperə qarşı cinayət işi açılıb. Vaxtı ilə Xoseya görə min bir əziyyət çəkən, illərlə onu qoruyan rəqqasə özü şiddətlə üz-üzə, ölümlə göz-gözə gəlir. Kim bilir, bəlkə də Rəsulovanın səbir kasasını daşıran sonuncu damla da elə bu hadisə olub. Santa Barbaraya bənzəyən münasibətə şiddət nöqtə qoyub. Başına dəhşətli hadisələr gələn Aksana isə susmağa davam edir. Mövzunun ardı növbəti Xəzər maqazində.